اللهم صل على محمد وال محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين والجنة للمطيعين والنار للعاصين والملحدين والصلاة والسلام على سيدنا سيد المرسلين رسول الله الأمين صلى الله عليه وعلى آله الطاهرين المعصومين المكرمين سيما بقية الله في الأراضين اللهم عجل فرجهم وانصر شيعتهم وأهلك أعداءهم من الأولين والآخرين آمين رب العالمين أعوذ بالله من الشيطان الرجيم قال عيسى ابن مريم اللهم ربنا أنزل علينا مائدة من السماء تكون لنا عيدا لأولنا وآخرنا وآية منك وارزقنا أنت خير الرازقين بجن Novruzun birinci günü təsadüf eliyir Hazret Musa ibn Cafer alayhissalatü vesselamın rehlət və şəhadətinin məhəmmədə səbəh bayram axşamıdı məbəs və peyğəmbərin peyğəmbərlik çatan gününün axşamıdır. Ona görə də mən həm Noruz bayramı münasibəti ilə və həm peyğəmbərimizin mübarək məbəs münasibəti ilə bütün möminləri, dostları, qardaşları İslam dünyasında yaşayan peygamberin ümmətini təbrik edirəm və həm də həzrət Musa ibn Cəfər alayhissalatü vesselamın şahadatı münasibətilə başsağlığı verirəm. Bayram bizim üçün tariximizdə mühüm sayılıb həm islami bayramlar və həm anənəvi ən bayramlar islam dilində desək quran dili ilə desək eid sözü bayramı ifadə eləyir eid out sözündən qayıtmaq mənasına gəlir eid Yenə yəni, qayıtmaq. O günlər ki, insan o günlərdə çətinliklərdədir, müşkillərin içində yaşayır. Əgər insan o günlərdən yaxşı günlərə, qələbə günlərinə, piruzluq günlərinə qayıdır, o günün adına ey detallər və bayram deyilir. Məsələn, Fitr bayramı niyə Fitr günü bayramdır? Çün insanlar bir ay Ramazan ayında günahlardan uzaqlaşır, öz fitrətinə və təmizliyinə qayıdır. Ona görə də Fitr günü bayram sayılır. Qurban günü bayramdı. Niye bayramdı? Tüm insanlar tevhide yaxınlaşır, Allah'a yaxınlaşır. Dünyadan, günahlardan uzaqlaşır. Ona görə də bayram sayılır. Məbəs bayramdı. Tüm peyğəmbər və peyğəmbərlər təzkiyyəy tun gəlib insanları təzkiyyəliyə, pak eliyə günahlardan qaytara ta nuran yetər ruhaniyyətə tərəf ona görə bayram sayılır qadir xum bayram sayılır məbəəsin davamıdır məbəs fərdi insanları təqvaya aparır amma qadir xum ixtimani istir paçlığığa aparsın ona görə də lara bayram dilir. İsa Mesih aleyhissalatu vesselam bu ayədə Allahdan istəyir, deyir Pərverdigara bizə Məidə nazil elə ta inki bizə bayram olsun. Nə üçün belə buyurur? Ona görə belə buyurur ki, Pərverdigar-ı Alem Quranda buyurur. Buyurur biz İsa'nın havarilərinə sahabələrinə dedik ki iman gətirin bizə və göndərdiyimiz peyğəmbərə onlar dedilər ki amennə biz iman gətirdük amma havariyun sura Allahdan xahiş elədilər İsa əleyhissəlamın vasitəsilə dedilər ya İsa Sənnün Allahun eləyə bilərmi bizim üçün bir şey Məidə naziləsin? Hzrət İsa onlara deyir ki: "İttəqullah in kuntum mu'minin. Siz Allahı yoxlamaq istəyirsiniz? Qorxun Allahdan. Təqwalı olun. Əgə həqiqətən iman gətirmisiz? Siz bu nə? istədi siz istəyirsüz sonra onlar deyirlər ki yox biz ona görə istəyirik ki həm ürəyimiz itminan tapa, arxəncəllik tapa və həm də sənun sadaqətüə və deməyə biz inanaq ondan sonra də ki həzrət İsa alayhissalam Allah'a belə dualəyir Allahumma Rabbana anzil alayna meedeten minas samaa parvardigara cu'den mahzarindan dargahunnen bize meedena nazilet tekun lana eida ta in ce o bize bayram olsun bayram olsun niye cunki insanlar qaydir tevhide taraf insanlar qəidir mənəviyyətə, inama, imana tərəf li avveli na və axirina və ayatan minc ilahi bu bir möcüzə olar, bu bir dəlil olar, sənəd olar ta inki mənim ümmətim İnansın və iman gətirsin. Vərzuqna entəxeyrur raziqin. İlahi ruzə ver bizə və sən yaxşı ruzə verənsən və sən ruzular sənun əlindədir. Ruzunu sən verirsən. Bu ayədən və belə bir e, məsələlərdən biz başa düşürük ki, bayram ona deyirlər ki, insan günahlardan zülmətdən, qaranlıqlardan, münkərlərdən uzaqlaşır, mərufə tərəf, nuraniyyətə tərəf, səfa və səmimiyyətə tərəf, təvhidə tərəf, inam və imana tərəf. Əgər insanlar belə bir hərəkət eləyirlər, onda olur bayram, onda olur yaxşı gün. Əli əleyhissalam Nahcül Balagədə bir cümləsi var. O qısaca sözün hamısını bir cümlədə bəyan edib deyir kullu yumin la yu'sallahu fi fehu ve'idun hər gün içə insanlar o gün Allah'a günah eləmənlər o gün bayramdır istəyir novruz olsun istəyir fitr olsun istəyir qadir xom olsun mabəs olsun hər gün qeyrlərlə də hər gün ki insan Allah'a ibadat etdi və günahlardan uzaqlaşdı mənasıdır ki o gün insanlara bayramdı. Novruzda həm belə bir şey var və həm də Novruzun kökü var İslamda. Tün İslam ki gəldi, baxtı itimadə olan hərəkətlərə, əməllərə. Bəzi əhkam İslam özü təsis etdi, yəni yox idi bir əhkam kimi, onu insanlara vacib etdi. Namazı təsis etdi, xoms təsis etdi, şarabın haramlığın təsis etdi, əmr elədi bulara. İnsanlar buları eşitdi peyğəmbərdən və başladılar əməl etməyə. Bəzi əməllər də var idi ki, peyğəmbər baxdı Allah'ın emriyle gördü olar pis iştir. Onlar yaxçı işdi, onlarda xeyir var, onlarda bərəkət var və cemaatın içərisində də belə bir əməllər yaxşıdı olmağı, onları imzaladı. Ona görə də deyirlər, İslamın əhkamı iki cürdü. Bir təsisi, biri də imzai. O əhcamçı peyğəmbər onların ilk dəfə olaraq təsis elədi, yaratdı bu yurdu və cəmata xəbər verdi və bir ittədə əməllər var idi. Onlar var idilər. İslam onları təsdiqlədi, dəstəhlədi, imzaladı. Məsələn, haram aylar. İslamın qabaq var idi. 4 ayı cəmatin içində, ərəblərin içində haram ay sayılırdi. O 4 ayda onlar muharibə etmirdilər. Nə yaxşı. 12 ayda muharibe olmasın. Amma İslamçı gördü bu 4 ayda bunlar haram bilirlər, onu imzaladı. Dedi bu yaxşıdır. O aylar 4 ay Rəcəb ayı, Zikədə ayı, Zihcə ayı, Muhərrəm ayı. Bu 4 ayda Ərəb savaşmırdı, davə eləmirdi, döyüşmürdü, vırışmırdı, muharibət etmirdi. İslamda imzaladı. O cümlədən biridə Novruzdur. Novruz İslamdan qabaq var idi. İnsanların içərisində var idi. Onlar əməl eliyirdilər. Bir yəkə təaifa o zaman Novruzü əməl eliyirdi. Xüsusilə farsların içində Novruz yaranıb və onların içərisində də əməl olub. Mualla İmam Sadiq əleyhissəlamın sahabelərindəndir. Deyir ki, bir gün İmam Sadiq əleyhissəlamın məhzərinə daxil oldum. Dəxəltu alə-sadiq əleyhissəlam yevm-ün Nəruz, Noruz günü. Deyir həzrət mənə buyurdu ki, ətərifu hazəl yevm. Mu Allāh, bu gün bilirsən nə günüdür? Deyir dedim, ağa hazə yevmün tuəzzəmu hul əcəm və tətəhadəfi. Qeyr-əərəblər, yəni əcəmlər, yəni farslar bu günü əzəmətli sayıplar və bayram eliyiblər. Deyir Hzrət buyurdu ki, bəli. Və bunun kökü dindədir və mənəviyyətdədir. Sonra Hzrət deyir, mən üçün açıqladı. Buyurdu, "Ya mualla, inna yawman neyruz hual yawmul lazi akhazallahu fihi məvasiqul ibad dir o gün ki pərverdgar alam insanlardan söz aldı ki insanlar Allahı pərəstişələsinlər və qeyr-xuda və qeyr-pərverdgar alamdan uzaqlaşsınlar və Allaha şirk qərar verməsinlər o gün ki Allah bulardan peyman aldı ve söz aldı ve insanlar Allah'a söz verdiler. Hazret buyurur o gün Nevruz idi. En ya'buduhu ki Allah'a perestiş eliyeler ve la bihi şey'a ve Allah'a şeriç karar vermeyeler. En yu'minu bir rusuleh ve hocacih. İnki insanlar Allah'a və Allahın göndərdiyi peyğəmbərlərə və Allahın göndərdiyi höccətlərə insanlar iman gətirələr. İmam Sadiq əleyhissəlam buyurur: "Və nəhnu nətəvəqqəu fihi el-ferac." Biz Novruz günündə təvəqqü edirik. Gözləyirik ki, inşallah fərəc günüdə o gün olsun. Hazratin zühuri 12-ci İmam ki Allahın əmri ilə uzun müddət qeybət eliyib həzrət buyurur biz Noruz günündə gözləyirik ki o həzrətin zuhurun li'ennehu min əyyamina və əyyam şiiətina Novruz bizim günümüzdür və bizi isteyənlərin günüdür, ümmətin günüdür, peyğəmbərin ümmətinin günüdür. Həfəzətullah əcm, lakin indiyə qədər onu farslar əmələlib, saxlayıb bir ənənə kimi və zəyyəətumu və antum, amma siz onu zayəlibsüz, onu aradan aparıbsuz ona əmal eləməyibsınız. Yox, və huwa avvelu yomin min sanetül furs. Farsların da ilinin birinci günü dey. Çünki il hicrət ilə götürəndə həm şəmsi, hicrətin bir cəhəti şəmsisidir, bir cəhəti qəməridir. Qəmr ay idi, şəms gündü. Günəş ili 1398 qutardı. Bu gün səb səhər saat, Azərbaycan saati ilə 8:10 dəqiqə qalanda 1398-ci il qutardı və keçdi 1399-cu ilə və bu farsların tarixidir. Onlar bu tarixlə işləyirlər. Şə Hicriyyətin şəmsi ilə ki, Noruzda oradan başlanır, ondan işləyirlər. Qəməri ildəki 1441-ci ildi ki, ildə 10 gün təxminən fərqləri var və bu fərqdə ordan yaranır. Noruzun tarixi belədir. Noruzda belə əməllər, belə hərəkətlər olub və İmam Sadiq (ə.s) buyurur ki, e, farslar onu saxladılar, lakin siz onu zayə etdiniz, aradan apardınız və nətəvəqqə fihi bizdir o gün gözləyirik ki, zühur o gündə olsun. Biz də ümid edirik Allah'a ki inşallah helənci bir günü biz görək və Noruzun günündə birinci ilç günündə ilin həzrətin zuhurun Allah bizə nəsim eləs, nəsib eləsin. İslam gəldi Noruzu bu vəziyyətdəki gördü. Gördü cemaat bir-birinin ziyarətinə gedir, bir-birinə hədiyyə verirlər, bir-birlərini təbrik edirlər. Bu yaxşı işdir amma mənəvi cəhəti az idi. Var idi, amma mənəvi cəhəti az idi. İbadət içində az idi. Bir e, sıra ibadətləri də peyğəmbər artırdı, İmam Sadiq aləysselam peyğəmbərin izniylə, Allahın izniylə artırdı, Əmirul Müminin onları artırdı ta inki Noruz həm bir an ən anavəy bayram kimi və həm də mənəviyyət verdilər ona ki novruzda insanların mənəvi cəhətində təmin olsun duası məşhurdi ya muqallibal qulub vel absar ya mudabbiral leyl ven nahar ya muhavvil el hal vel ahval huvil halena ila ahsan el hal müstəhəbb belədilər ki müstəhəbb idi bu duanı insan ilin axır dəyğələrində və yeni ilin ilç dəyğələrində təkrar Putuani oḫiya və pərverdgar-ı âleminən ünsiyyətli ola. Bu günün əməllərindən qusl udi ki, müstəhəbbidir insan qusl eləyə, özün təmiz eləyə. Müstəhəbbidir insan yaxşı, təmiz paltarlar kiyə, libas istifadə eləyə. Müstəhəbbidir insan yaxşı ətirlərdən istifadə eləyə. Müstəhabbdir insan bir-birlərinin görüşüyünə gedə, ataları, babaları, əmiləri, dayıları, qocaları gedə ziyarət eləyə, böhlər uşaqlara mərhəmət eləyə, bayramlıq verələr, hədiyyələr gətirələr, hədiyyələr aparələr. Bu əməllər səbəb olur ki, insanların bir-biri ilə ünsiyyətləri səmimi olsun daha möhkəm olsun və bunu qəbul elib İslam Əmirul Möminin alayhissalam eşitmisiniz bilirsiz ki deyir getdim Novruz günü idi həzrət Ali alayhissalamın məhzərinə daxil oldum və bir hədiyyə də təqdim elədim həzrətə deyir həzrət baxdı buyurdu ki bu nədir deyidim ağa hədiyyə nə münasibətə Dedim ağa bu günün münasibətinə bu gün Novruz günüdür və mən sizə hədiyyə gətirdim. Həzrət buyurdu: "İsnəu lana küllə yömün nəruzə hər günümüzü nəruz eləyün bizim yəni hədiyyə çox yaxşıdır hədiyyə hər gün olsa yaxşıdır belə əməllər nə qədə möminlərin içərisində çox olsa e belə möminlərdə məhəbbət səmimiyyət ünsiyyət yarada bilər xüsusilə 2 dənə əməl noruz günü üçün təəkid olub biri bu günün orucudur O insanlar için üzrüləri yoxdur. Mümkündür onlara bu gün oruç tutalar və oruc hər bir bayramda müstəhəbbidir. Çün bayram odur ki, insan Allah'a yaxınlaşa. Oruç da o şeylərdəndir ki, insanı Allah'a yaxınlaşdırır. Biri də namazdır. Namazla oruc hər şeydən çox insanı Allah'a yaxınlaşdırır. Ona görə də Quran da təkid eləyir. Deyir ki, Quran təkcidi budur ki, həm namazdan, həm orucdan istifadə eləyün Allah'a yaxınlaşmaq üçün. İstifadə eləyün Allah'a yaxınlaşmaq üçün. Həm namazdan, həm orucdan. Namazı da bu günün namazı 4 rəkat namazdır. Hər kəs vaxdəliyə binsə, qılabinsə müstəhəbbidir və səbabı da çoxdur. 4 rəkat namazdır, 2 dənə 2 rəkat. Hər rəkatdə də, yəni 4 rəkatın 2 rəkat əvvəldə, həmdidən sonra e, birinci rəkatda İnna anzəlnəxuyur, ikinci rəkatda həmdidən sonra Kafirun surəsi deyilir. İkinci rəkatda ik ikinci namazda Yəni 3-cü rəkatda Həmdidən sonra Təvhid surəsidir, Qulhuvəllahu Əhad surəsidir və 4-cü e, rəkatda ki, 2-ci rəkatın 2-ci rəkati olur 2-ci namazın buyurur Muəvvəzətə indi Baş nəticə belə oldu. O 4 rəcət namazın birinci rəcətdə hamdədən sonra İnna anzalna, ikinci rəcətdə Kafirun, üçüncü rəcətdə təvhid İhlas surəsi 4-cü rəcətdə muəvvəzəteyn, muəvvəzəteyn, yəni qul əuzü birəb filaq və qul əuzü birəb nas iki surənin ikisini də 4-cü rəcətdə həmdədən sonra oxumaq müstəhəbbidir. Xüsusən bu günlərdə ki, bu il e, xass bir şərait var. Onları iki istəyirdilər ataları, babaları, əmiləri, dayıları, xalaları, bibiləri, cəssinlər ziyarət eləsinlər. Dostlar, ağsaqqallar, şeyxdər, alimlər, cəssinlər onları ziyarət eləsinlər. Bu illəri getməyi həkimlər məsləhət görmürlər. Bu virus məsələsinə görə məsləhət ki, insanlar bir-birləri ilə görüşməsinlər, bir-birləriləri ilə uzaqda qalsınlar, tar riayət eləsinlər bu məsələlərə. İnşallah Allah bu balonu tezlikcə uzaq eləsin yer üzündən və bütün insanlardan. Amma əybi yoxdur ki, telefonla, e, telefon vasitəsilə hal bilsinlər, zəng eləsinlər, soruşsunlar. Bu e, ziyaret məsələsi belədir. İndi fərqi yoxdur. Ziyaret fərdi olsun, ya namazlar olsun, ya İmam Rəzə (ə.s.) ya Kərbəla ziyarəti, ya Məkkə ziyarəti, bunların hamısı indi bu günki şəraitdə tətildir ki, Allah bu bəlani uzaq eləsin. Yenədə inşallah möminlər bir-birlərilə görüşsünlər. İndi ki görüşmək mümkündür bəzi e, tövsiyələr çə, həkimlər tibbi tövsiyələr eləyirlər. Eee, bizim üçün onları riayət etmək möminlər üçün və insanlar üçün lazımdır. Eee, vacibdir ki, onları riayət etsin. Əgər onlar riayət edilsə, riayət olsa, inşallah bu belanın e, uzaqlaşmağı və məhv olmağı tez olar amma gər riayət olmasa uzanar və çətinliklər çoxalar, müşkillər çoxalar. Birinci vəzifəmiz bu virusun barəsində budur ki, biz bu tövsiyələrə əməl eləyək. Nə qədər imkanımız var, əl yumaqdan, görüşməməkdən, uzaqcazməkdən, bir-birimizdən fasilə ayırmaqdan, bax bunlar bizim vəzifələrimizdir ki, bizə tövsiyə eləyirlər və biz bu tövsiyələri riayət etməliyik. İkinci məsələ də budur ki, biz pərvərdigar aləmə təvəssül eləyək. Biz dualar Allahdan çıxartmıyax, pərvərdigar aləmə sığınaq, söykənək və Allahdan istiyək və e, bizim üçün ən yaxşı bu gün zikrlər e, o ki, təcvid olub. Budur ki, biz istighfar eliyək. İstighfarın xeyri çoxdur, mənfəəti çoxdur, faydası çoxdur. İstighfar, yəni Allah'a tövbə eliyək. Astəğfirullah rəbbiyə və tövbələn. Nəhədə İnsan dilinde diyebilse, hem noruz münasibetiyle, hem bu virüs münasibetiyle, insan ne kadar eleyebilse, Allah'a tövbə eləyə, istighfar eləyə. İkincisi mərhum Allame Tabatabainin belə hadisələrdə təkidi budur ki, deyir salavat nə qədər insan çox desə, o xeyri var və balaları uzaqlaşdılar. Hətta mərhum Allamanın bir təbri var, buyurur ki, salavatı oxudasən İslamın ümməti bir sel düzətsin. O sel bütün bəlaləri aradan aparar. Əgər ümmət hamısı zikri edənlər və Allah'a istighfar edənlər, məxsusən salavat ağar çox desələr, Allama'nın təhcidi budur ki, o da imamlardan, peyğəmbərdən öyrənib, Allama özündən bir şey demir. Bir dənədə dua, mərhum Əyhətullah Behçət ki, təəkid eləirdi bu dua və kitablarda da yazılıb, qeyd olub. Mən bu duanı deyirəm, kim öyrənə bilsə, təkrar gündə neçə dəfə desə, təsiri çox deyim. Allahum məcəlni fi tirqəl al həsīna allatī -ti təcəəlu fīhā mən turīd. Bu duvada, o duvalardan da ki, mərhum Əyhətullah Behçət tə'kid elirdi və bu da yenə də imamlarımızdan, peyğəmbərimizdən nəql olub və onlardan öyrənib. Şəxsən peyğəmbər özü buyurdu. Buyurdu, hər zaman gördüz, bəla çoxdur və süzün gücüz bəlayə çatmır, deyir ki, həzrət buyurur. Buyurur, onda siz butvanı çox dil üzdə deyən Allahum rabbi və la ushruku bihi şey'a tawakkaltu alal hayyil ladzi la yamut bu zikri də o zikrlərdəndir ki bizim üçün lazımdır bu günlərdə Allah'a yalvaraq Allahdan istəyək Allah'a pənah aparaq Allahın əzəmətinə pənah aparaq və pərverdirgar alam inşallah bu bəlani uzaq eləsin Bütün yer üzündən, bütün insanlardan və hər vaxta möminlər əgər hal tapdız, əgər vaxt tapdız, Allah ilə münacat eləyin, Allaha yalvarın və Allah da inşallah duaları eşidər. Bir neçə cümlə də mən dua eləyirəm. Hər kəs hər yerdədir, elə orda ürəyində Amin desin və inşallah aminlər Allahın məhzərinə çatar və pərvərdigar alam inayatlər. Allahumma inna nes'aluka və ned'uk bismikal azimil azam pərvərdigara səne andəb ruh öz izzətüya. Əz ey böc olan Allah, ey kərim olan Allah, ey əzəmətli Allah, ey rəhim olan Allah, ey arhamar rahimin olan Allah. Ey ابسر الناظرین ای اسمع السامعین ای اسرع الحاسبین ای ارحم الراحمین ای احکم الحاکمین ای ارشلر یارادان ای فرشلر یارادان ای دوان بیزا واجب الیان ای دوان بیزا مرحمت الیان ای دوالار قبول الیان پروردگار عالم بیز سنه یالوارو روخ الهی بیز پیسوک بیز گناه Pervərdigar o, biz sənə yaxşı bəndə olmamışıq. Sənin bizdən acığın gəlir, bilmirəm. Bu bəla ki, sən görürük, nazil olub bizə. Bu bəla ki, görürük, ictimadə yaranıb. Pervərdigar o, bilmirəm, indi sənin acığın gəlib bizdən. Pervərdigar o, baxanda peyğəmbərimizin sözlərinə, bilirük ki, biz pis eləmişük. Peyğəmbərin bizə buyurub deyil, buyurub o zaman üçün ki, günah ümumi oldu, dəstəcəmi oldu, pərverdirgar alam belani ümumi elər, dəstəcəmi elər, pərverdirgara istimamizdə balalar ümumi olub, balalar dəstəcəmi olub, bəlkə bu bəlad nazil olub bizə, ilahi günahlar bucür dəstəcəmi olub, bəla da dəstəcəmi olub, pərverdirgara peyğəmbərün bizə deyibdi, o zaman ki Amr bəmaarifə tərcələdüz o zaman ç nəhyi azmünçər tərcələdüz onda Allah sizə bir bəla göndərər ki evlərdə oturarsınız evdən çıxa bilməzsiniz mən hiss elirəm ki belə bir bəraya giriftar olmuşuq ilahi biz pis eləmişik Biz yaxşı eləməmişik. Pərvərdigar o, biz Rəcəb ayının izzətini saxlamadıq, Şəabanın izzətini saxlamadıq, Ramazanın izzətini saxlamadıq. İndi sən bizdən Rəcəbi alıbsan, Şəbani alıbsan. Pərvərdigar o, bu fəzilətləri, bu kəramətləri, bu mərhəməti ç bizə eləmişdün. Rəcəb ayi Şərbənayi, indi biz onlardan uzaqlaşmışıq, onlardan məhrəm olmuşuq, Pərverdigara, sən bizi istəyirsən, intiqam alasan. Pərverdigara, bizi istəyirsən, başa salasan, istəyirsən, Pərverdigara, qüdrəti göstədəsən. Bizim ürəklərimiz ayrıldı bir-birindən, sən bizim cismilərimizi ayırdın bir-birindən, İlahi, biz pis eləmişik amma sən bizləñ pərverdiqara belə rəftar eləmə. Sən ədalətinləñ, çəramətinləñ rəftar elə. Pərverdiqara bizisən tənbih elirsən, biz bilirük ki biz pis üç. Pərverdiqara qüdrətü göstədirsən, biz etiraf elirük ki qüdrət sənünçüdü, mərhəmət sənünçüdü, izzət sənünçüdü. Pərverdiqara and ver ruxsəni öz izzətünə, öz ərşüyə, öz fərşüyə, öz əzəmətinə, öz cəbəruyə, Pərverdigara, peyğəmbərlərin şərəfətinə, imamlarımızın şərəfətinə, 14 məsumun şərəfətinə, dünyanı bunlara görə yaradıbsan, bunları bizə göndəribsən, nazil elibsən Quran bizə, Quran və xatir, Pərverdigara, səni and ver ruh müqəddəs məkanlara, müqəddəs zamanlara, Allah Allah səni andı verürük sütəmər uşaqlara Allah onlar çi günah eləməyiblər onlar beşikdədilər onlar dilaşməyiblər onlar naməhrəm baxməyiblər onlar haram eşitməyiblər haram danışməyiblər Allah beşikdəçi uşaqlara xatir Pərvərdigarə məlâkələr və xatir peyğəmbərlər və xatir ilahi bu belanı Bütün insanlardan uzaq elə, bu bəlani yer üzündən uzaq elə, bu bəlani İslam ümmətindən uzaq elə. Allah bizdən öz təvfiqatı çəsmə, Allah Ramazan feyzindən, Şəban feyzindən bizi məhrum eləmə. Pərvardigarım, Muhammed və Alim Muhammed xatirinə hacətlərimizi rəva elə, əllərimizi naumid qeytirmə, ağibətimizi xətimə bi xeyr elə. Pərvardigar,a gələn günlərimizi xeyr elə, gələn günlərimizi bayram elə, bayramlarımızı mübarək elə, nəslimizi pərvardigar Günahdan uzaq elə, nəslimizdən namaz qılmayan qərar vermə, oruç tutmayan qərar vermə. Allah, biz tövbə eləyirik. Biz pis eləmişik, biz günah eləmişik. Sən intiqam alma bizdən. Pərverdigara bu əzabi, bu bəlani ümmətdən, bütün insanlardan, hamsı sənin bəndələrindir. Onlardan uzaq elə. Xəstəxanalar doludur. Yer kürəsində, dünyanın hər yerində xəstələr var. Xəstəxanalarda, evlərdə Allah hamsına şəfa keramatıyla, Allah hamsına səhhat mərhəmətlə. Ham صنن یتاخلرین بسترلرین مبارکلا امام زمان میزند ظهورinde تعديللا به محمد و آله و بالفاتحه مع السلوات. اللهم صل على محمد و آل محمد